Biz bugün imtihan meydanındayıq, düzdür mü? İmtihan diyarındayıq, əməl meydanındayıq. Bizim bəlli bir qayəmiz, məqsədimiz var, biz ona çatmaq istəyirik. O da nədir? Ahirət diyarı, düzdür mü? Allahın razılığını qazanmaq, ahirət diyarı. Biz bir yola çıxmışıq, bu yolda düz olmaq istəyirik. Sağa, sola əylmək istəmirik, yolumuzu azmaq istəmirik. Bu yolda mənə hər müsəlman kömək eləyə bilər. İslam qardaşlığı ümumi bir mövzu. Lakin bunun içində xüsusi bir mövzu nədir? Salihləri seçməlisən, düzdür mü? Tövhid və sünnə əhlini seçməlisən ki, bax, mən bəlli bir yol gedəcəm. Bu yolda mənə yardım eləyəcək yoxsa yox. Niyə? Mən gedim o son mənzilə çatım deyə. Bizim son mənzilimiz haradır? Cənnət. Mən ora gedib çatmağım üçün. Mənim bax bu yolda mənə bir salih insan lazımdır. Təqva əhli lazımdır. Onları mindiyi gəmiyə mən də minim ki, gedim sahilə çata bilim. Düzdür? Bunun üçün gərək bizim üzərimizə düşən salihləri seçməkdir. Salih insanlarla dostluq, yoldaşlıq eləməkdir. O məqsədə çatmaq üçün. Baxın, Musa əleyhissalam. Düzdür mü? Allahu Teala ona rəsulluq, peyğəmbərlik göndərmiş, düzdür mü? Kitab göndərib, onu rəsul peyğəmbər seçdi. Onu Firavun yanına göndərdi ki, Firavunu dəvət eləsin. Firavunun qövmünü dəvət eləsin, düzdür? Baxın görün Musa nə deyir? 7-ci növbədə dua edir, bilir ki, Firavunun yanına gedəcək. Onun əyyanlarının yanına gedəcək, onları xitab edəcək, Allahın risalətini onlara çatdıracaq, əmrini çatdıracaq. Birinci dua edir. Rabb işrah li sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Çox vaxt eşitdiyin duadır, dərslərdə, xutbələrdə eşidirsən. Ey Rəbbim, köksümü geniş et, işimi asanlaşdır, dilimdəki düyünü aç ki, məni başa düşsünlər, sözümü başa düşsünlər. Çünki mühüm bir məqsəd üçün gedir, çox mühüm bir məqsəd üçün gedir. Bunu başa düşməlidirlər. Elə danışmalı ki, bunu başa düşsünlər, deyir, mənim dilimdəki düyünləri aç. Sonra gör nə deyir? Vəcəlli vəziran min əhli, əhlimdən mənə bir köməkçi təyin elə. Bax, bu dəvətdə, bu risalətdə mənə köməkçi lazımdır. Necə ki, bizim bu əməl meydanında, imtihan deyəndə bizə köməkçi qardaşlar lazımdır. Musa əleyhissalam bilir ki, elə belə iş üçün gedmir. Ona köməkçi lazımdır. Əhlimdən mənə köməkçi bir. Bir köməkçi seç. Harun əxi, qardaşım Harunu. Salih, o da peyğəmbər olur. Allah ona peyğəmbərlik verir. Salih bir insan istəyir. Harun əxi, vaşdud bihi əzri, məni onunla qüvvətləndir. Və əşrik hufi əmri, bu işimdə onu mənə şərik elə. Hansı işimdə? Bu risaləti çatdırmaqda, bu dəvəti yaymaqda mənə yardım elə. Köməkçi elə. Nəyə görə? Deyir, bu işin məni şərik elə. Nə üçün deyir bunu? Key nusəbbihəkə kəsira və nəzquraqə kəsira. Səni çoxlu tərif edək, səni çoxlu zikr edək deyə. Yəni, bərabər sənə zikr edək, səni tərif edək deyə. Bax, bu şeyləri istədi. Niyə? Görsə, salih bir insan istədi. Dost, yoldaş istədi ki, mən salih yoldaşımla, salih dostumla inşallah bu dəvət meydanında uğur qazanacam. Səni zikr etməkdə, sənə şükür etməkdə mənə yardımcı olacaq. Görsəniz, fəqih bir insandır Allahın Rəsulü Musa əleyhissalam. Bilir ki, o zəif insanlarla çox gedə bilməz. O, ona görə dua edir. Ona görə biz də hər birimiz. Gələk həmişə dua edək ki, Allah-u Teala bizə salih yoldaşlar, dostlar seçsin. Bəli, İslam qardaşlığı bu mühümdür. Hamının haqları var. Dediyim ki, hətta fasiq insanın belə sənin üzərində haqqı ola bilər. Bir müsəlman olaraq haqqı var. Qonşun ola bilər, qohumun ola bilər. Adi bir müsəlmandır. Haqları var. Lakin bu müsəlmanların içində də sən xüsusilərini seçməlisən. Xüsusi insanlar, xüsusi müsəlmanları seçməlisən ki, bəli, onlarla həqiqi şəkildə bir qardaşlıq edəcəksən, dostluq, yoldaşlıq edəcəksən ki, Allahı tərif edəsən deyə, Allahı zikr edib xatırlayasan deyə, sənə yardım edəsin bu gözəl bir əməldə, həm dəvət meydanında, həm ibadətlərində, həm də sənin məqsədin var, bəlli bir qayən var, ona gedib çatmaq istəyirsən. Kimdən gedəcəksən bu yolu? Yoldaşın kim olacaq? Yaxşı olacaq, çatacaqsan məqsədinə. Yolun sonuna gedib çatacaqsan, ya yoldaşın yaxşı olmayacaqsa, salih olmayacaqsa, qardaşım, sən bu yolu gedib çata bilməyəcəksən. Ona görə dinimiz həmişə, bax, görürsən, salihlərlə digərlərini fərqləndirir. Hətta müsəlmanların içərisində fərqləndirir. Kimdən oturub durmaq lazımdır. Dinimizdə bu haqda çoxlu hədislər və ayələr var. Allah Rəsulü nə deyir, sallallahu aleyhi ve sellem? Əl-məru alə dini xalilihi, kişi dostunun dinindədir. Ona görə baxın, görün, kimi özünüzə dost tutursunuz. Yaxşını dostacaqsan, yaxşı olacaqsan. Faciqlə, facirlə, asirlərlə, günahkarlarla oturub duracaqsan, onlar kim olacaqsan? Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem salihlə günahkarı kimə bənzədir? Ətir satanla?
Salih dostla günahkarı, pis dostu kime bənzədir? Ətir satanı körükçüyə, düzdürmü qardaşım? Deyir, ətir satan yanına geçsən, ətirdən almasan da səndən ətiri gələcək. Salih bir insan da belədir. Oturub durarsan, onun kim olacaqsan, salih olacaqsan. Amma deyir, körükçün yanına geçsən, ya paltarı yandıracaq, ya da səndən pis qoxu gələcək. Bax, pis dostlar da belədir. Onlarla heç bir şey əldə eləyə bilməzsən, xeyir əldə eləyə bilməzsən. Bu yolu gedib çata bilməzsən, məqsədə çata bilməzsən. O qayaya böyük bir məqsəddir, hədəfdir. Allahın razılığını qazanmaq, ahirət diyarını qazanmaq, hər adamla, vallahi yoldaşla gedib onu qazana bilməzsən, əldə eləyə bilməzsən. Ona görə yoldaş, dost seçəndə də bunlara fikir vermək lazımdır. Yaxşı qardaşlar seçmək lazımdır. Yaxşı dostlar seçmək lazımdır ki, dediyim kimi, hədəfə çatasan.